Sevda düz oku. Əziz gül üzlü, gönçə dodaqlı balalar, hörmətli qonaqlarımız və bağçamızın kollektivi, sizi qarşıdan gələn Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə uzun ömür, can sağlığı, xoş, gözəl günlər arzu edirəm. Arzu edirəm ki, bu bayram hər bir evə düşərli olsun, hər bir evə ruzi, bərəkət, xeyir gətirsin, hamının üzünə gülüş qonsun. Uşaqlar, siz bilirsiniz ki, bu bayram milli bayramımızdır. Bu bayramı ancaq müsəlmanlar qeyd edirlər. Bu bayram milli bayram olduğu üçün bizim özümüzü gözəl adət ənənələrimizlə. Biz bugünkü tədbirdə həmin adət ənənələrinin bir qismini uşaqlarla birlikdə hazırlamışıq. İndi isə artıq bir neçə gündən sonra elimizə, obamıza, gözəl Azərbaycanımıza, çiçəklənən Azərbaycanımıza bahar gəlir. Bu münasibətlə biz də bizim bağçamızda kiçik bir Novruz şənliyi hazırlamışıq. İndi isə gəlin birlikdə həmin tədbirə baxaq. Bir dəqiqə saxlayın qızım. Biz dayananda siz də dayanın.